Bakı Ələc Mərkəzindən hər kəsi salamlayırıq. Babirənc Roverin neyiniklər? Yaxınlarda 1100 manat verib aformları alıqlar, nakladkaları ilə bir yerdə. Yəni bunları dəyişiblər. Sonra bir dəfə əyilibdir, bir də aparıb yondurublar, yenə də dəyişiblər. Problem nədir? Bak, iki dənə dəyişmə ustası, yəni kimlər dəyişibsə, bak, heç birinə diqqət eləmir. Görsün, baxın, bak, bura baxın, fikir verin, bak, bura baxın. Gördünüz buranı. Bak, buranlar tamamilə yonulmalıdır. Görsün, nə qədər diş saxlayıb. O da hara gəlir, birbaşa disklərin, bak, da bak, görün. Bak, bunların hamısı çiçdir. Görsünüz mü? Bak, bu əyri olanda, bu aporunun əyirməyi heç bir zaman düzələ bilməz. Bu avtomobildə daim olaraq bu əsmələr davam edəcək. Necə ki, incə məqamlara diqqət olunmayıbsa, bu problem aradan qalxmaz. Bu incə məqamlarda harada diqqət yetirirlər? Bakı Ələc Mərkəzində. Ona görə də hamımızı dəvət edirəm Bakı Ələc Mərkəzində, çünki incə məqamlar burada araşdırılır. Aporunu da çıxartmışıq, içəridə bu ləkələri gördünüz. Bu ləkələrin hamısı, hərəsi bir dənə burada təbəqə yaradır özünə. Baxın, gördünüz. Bak, bura bak. Bak, bunların hamısı aporları əyməyə səbəbdir. Gördünüz nə qədər səhvliklər var? Burada bu qırağa baxın. Baba, bura baxın. Baxın, gördünüz. Bunların hamısı təzə aporunu əyməyə səbəbdir. Yəni bunların hamısına diqqət eləməlidir. Bak, buralara da baxın. Baxın, o parıldayan yerə baxın. Gördünüz. Bak. Bak, bunların hamısı aporunu əyir. Xəbəriniz olsun. O demək deyil ki, aporunu keyfiyyətsizdir, nakladka keyfiyyətsizdir. Usta səhvliyi də yeri gələndə şərtdir. Usta hər şeyə diqqət eləməlidir. Yoxsa aldın, qoydun yerinə, bağladın, pulumu ver, get. Yaxşı yol, el olmasın.